Tədbirə başlamamışdan öncə istərdim ki, bir dəqiqəlik sükut var. Rəhmətə gedən şəhidlərimizi yad edək. Bizdən sonra gələn gənclərimiz bunları bilməlidir. Və torpaq, vətən sevgisi nə deməkdir? Nə əziyyətlər çəkilir, düzdür, bizlər üçün əziyyətdir, amma nə əziyyətlər çəkilib bilməlidirlər. Çünki gələcəkdə əsgər olub, əlində silah durur, tutub, posta duranda o əsgər əlindən silahı yerə bıraxmaq istəyəndə o düşünməlidir ki, hər bir qarşında bir şəhidimiz var. Bir qazımız bir ayağını itirib, bir qolunu itirən var, bir gözünü itirən var. Yəni, necə deyim, əziyyətlər çox, ona görə o silahı yerə qoymasın deyə. Biri var, düzdür, mən özüm hərbiciyəm, biri var hərbi, necə deyim, təlim-tərbiyə, biri də var insanın psixoloji mənəvi təlim-tərbiyə. Yəni, onun üçün psixoloji yeritmək lazımdır ki, bunları bilməlidirlər. Onu hiss etməlidir, onu yerə qoysa düşmən keçməsin deyə. Çünki bunlarda şəhidlərimiz var, Allah şəhidlərimizin ruhunu şad etsin. Hər bir zaman demək lazımdır, qəlbimizdə yaşatmaq lazımdır. Qazilərimizə Allah şəfaət versin hər birisindən. Mən sentyabr 27-ci döyüşlərə qatıldım Füzulidən. Başda canavali baş komandan olmaqla şəhidlərimiz, biz qazilər olmaqla bir yumruq olduq. Ya bu yumruqda tək bizlər olmadıq, orada olmadıq. Bu yumruqda bizim xalqımız, qeyrətli Azərbaycan xalqımız oldu. Dəstəyin əsirgəmədi, yəni tələbələrimiz olsun. Hər bir tərəfdən, deyə bir ölkəni yıxmaq istəyirsənsə, üç yenə yıxa bilərsən. Ekonomik, siyasət, ordu, sina. Şükür Allah, bizdə üçü də vardı. Siyasət, Ali Başkomandan, ordu, bizlər. Ekonomikdə bizim qeyrətli Azərbaycan xalqımız. Yəni, onu heç bir kəs yıxa bilməzdi. Sentyabr 27-ci döyüşlərə qatıldıq. Düzdür, elə bir istər vardı ki, yəni o əmir istəyir, əmir verildi. Və bizlər ondan öncədən hazırlıqlar görürdük. Amma ki, o əmri verən günü, yəni necə sevindiksə, insan deyir, ölümə yaxınlaşanda bəlkə də üzülər, bəlkə ki, bizlər sevinirdik. Düzdür, bir yandan qorxu hissi var idi ki, ailəmizə görə, sevdiklərimizə görə, yəni necə qorxu hissi var idi, insan üzülürdü ki, aylıq görəsən, hara kimi gedə biləcəm, mən gedə biləcəm, birdən başlayaram. Çünki bizim məqsədimiz o idi ki, öldürmək, sonra ölmək. Yəni, başdan namusumuz, qeyrətimiz, torpaqlarımızı azad etmək üçün. Yəni, bu şərəfə nail olmuşuqsa, irəliyə getmək lazımdır. Həqiqətən. Mən uşaqlıqdan özümü, necə deyim, qaçqın kimi hiss etmişəm. Qaçqınlara da qaçqın kimi baxmamışam. Çünki deyil, bir insanın dərdini, problemini başa düşmək istəyirsən, onu öz yerə qoymalısan və ondan sonra başa düşüb dərk etməlisən. Yəni, buradakı oturan gənclərimiz, hər biri bilirəm ki, bizlərin yerində özünü qoyur. Düzdür, ağırlarımız o boş yer üçün ki, vətən üçün olan bir şeylərdir. Şəhid ailələrimizin, şəhid analarımızın yanında bizim ağrımız heç nədir. Yəni, amma ki, yenə də insan özünü qoyub hiss etməlidir ki, yəni mən də ola bilərdim, mən də vətəni sevməliyəm. Çünki hər birinin borcudur vətəni sevmək, layiqli evlad olmaq, öncə valideyninə, sonra vətəninə, millətinə. Düzdür, müəyyən səbəblərə görə bəziləri gedə bilmirdi, düzdür, olurdu. Amma ki, bundan sonra gedə bilmirdi, meydanda qələbə çaldı. Bundan sonraki proseslərdə yük xalqımızın üzərinə düşür. Çünki bunları tanıtmaq, dünyaya sübut etdirmək. Yəni, bizlər işimizi gördük, burada oturmuşuq, sağ olsunlar, dəvət edirlər, gəlirik, danışırıq, belə edirik. Bundan başqa bizim əlimizdən bundan sonra heç bir şey gəlmir. Uzaq başda bildiklərimizi danışırıq, başqa heç bir şey. Allah hər birinizi qorusun, yəni, oxumaq gözəl bir şeydir, savadlandırmaq gözəl bir şeydir. O yerə təhsilinizi, məsələn, inşallah başa vurarsınız, hərəniz bir uca məqamlara gələrsiniz və bu tarixinizi yaşadarsınız hər bir zaman, qəlbəmizi yaşadarsınız. Düzdür, bu yola çıxarkən şəhidlərimiz oldu, yaralarımız oldu, qazilərimiz oldu. Biz müharibə şərəfində isə şəhidsiz, qazisiz, ola bilməz heç bir zaman. Onu heç vaxt da unutmaq olmaz. Deyil, insan gələcəyini, tarixini unutsa, o insana insan olmaz. Həqiqətən.
Yani o necə deyim, uşaqlıqdan o his var idisə məndə. Allahın izniyle bu qələbəni çalacaq. Çünki Canavar başkanının çıxışları, gözəl çıxışları vardı. Yani ondan öncə yani həqiqətən çox qürur vericiydi. Mən sentyabrın 7-ci döyüşlərə qatıldım Füzulidən. İlk səddi yaranlardan, tam hissələrdən biz olmuşuq. O da ilk şəhid olan, bəlkə də eşitmişsiniz, görmüşsünüz. Mahir Heydərov Amid, Azərbaycan Milli Qəhrəmanı. Allah rəhmət eləsin. İlk rəhmətindən, ilk tanrıslarından şəhid olan o idi. 3 dənə fagot düşdü üzərinə. Yani yandı kül oldu. Çünki yani tanqis də həqiqətən kəfən lazım olmur. Tanqis ya yanır, ya da belə yaralı çıxır. Ondan sonra orada əks hücum oldu, yəqin ki, hər kəs bilir bunu. O Cənab Ali Başkomandan dedi, Ermənidən 20 tank qənimətləşdirmişdi. Orada mən vurduğum tank, normal tank 8 saniyədə çıxıb, 5 saniyədə yerinə keçirdi. Bu 5 saniyədə çıxıb, 3 saniyədə yerinə keçirdi. Yəni, belə göz qabağında olan bir tank idi, yəni ağır tank idi. Onu mən vurdum. Hal-hazırda qənimətlər farkındadır. Bunu mən çox dilmalan olmamışam, amma tələbələrin qarşısında dilmalaram ki, bunu bilmək lazımdır. Ki, həqiqətən. Yəni, ondan sonra, necə deyim, məni vurdular, beyin travması aldım, qulaqlarımdan qan gəldi. Sonra komandirin məni yanına çağırdı ki, düşməli sən aşağı. Dedim, necə düşün mən? Mən düşdüm yaxşı. Üstümdən biraz keçdi, 5 il, 3 il, 2 il. Bir şəhid anamızı gördüm. Desə ki, mən o qomitliyidir. Desə, bəs necə sən yaralandın? Sən necə gəldi? Deyəcəm, qulağımdan qan gəlirdi. Kəlləbiyyəni tərama saldırdı. Necə baxardım mən üzünə? Yəni, o hisslər var idi. Sonra, nədir? Anam ağladı, aldı telefonu ki, qayıtmasam, belə etməsəm. Dedim, qayıda bilmərəm. Çünki sən şəhid anasından artıq deyilsən. Çünki heç kim artıq deyil. Onun göz yaşlılarından artıq deyil. Mən də ana qoyub gəlmişəm, onlar da ana qoymuşdu. Bizim düzdür, uşaqlıqdan hər zaman demişik ki, valideynlərimizə can qurban, canımız qurban. Amma ki, vətən deyiləndə, vətən ümumi gedir. Vətən ümumi getdiyi üçün də orada valideynlərimiz də gedir, qeyrət də Azərbaycan xalqımız da gedir. Ona görə vətənin adı gəldisə, durmaq olmaz heç bir zaman. Yəni, indi bu dəqiqədə döyüş olarsa, düzdür, heç bir zaman böyük qismət olmasın heç kimə, çətindir həqiqətən. Amma çətin olduğu qədər də qələbəsi çox sevinclidir. Yəni, dün deyir, o bir tərəfdən sevinirik, bir tərəfdən üzülürük. Bir tərəfdən sevinirik qələbədir, bir tərəfdən üzülürük ki, şəhidlərimiz var. Yəni, ona görə içdən düzdür, yana bilərik. Sövümüz qoy düşmanı yandırsa. Qələbə bütün dünya subut olmanda, 2-lə, 3-lə, 4-lə, Qarabağ, Azərbaycan deyəndə deməsin ki, sizin xalqınız, necə deyim, məğrub xalqdır. Daima bilsinlər ki, qururlu və mərd xalqdır. Çünki biz ölümüzdə... Deməli, mən hər dəfə danışımda çox xatırımda keçirəm. Bunun üçün biraz istəyirdim ki, həmişə şeydən biraz uzaq olum, çünki bu mənim üçün çox ağırdır. Və bunu yaşayanlar bilir. Mən gənclərimizə danışmaq istəyirəm ki, çox ağır günlər keçirmişik. Bugün əsəb olmağımızın, xəst olmağımızın birinci səbəbkar oldu. Padvallarda yatırdıq, padvallarda qalırdıq erməni mərimlərinə. Aylarla evimizə yemək pişirə bilmirdik, qaz yox, işıq yox, zülümlər çəkirdik. Hamı üçün müharibə başladı, mənim də qardaşım 23 yaşında. Novruzov, Elnur Çapayoğlu. Onları aparırlar döyüşə, əlbəttə ki, kişilərimiz, oğlanlarımız hamısı öz silələrini verdi qabağa, getdi. 9 dənə polisinin bir yerdə mənim qardaşım Cəbrayıl qəbristanlıq onun əsir düşdü, 23 yaşında. Və bir neçəsinin meyidi tapılsa da, mənim qardaşımın meyidi bugünə kimi heç vaxt tapılmadı. Bir neçə erməni gətirdilər, saxladılar, dəyiş erməni, dəyişməyə, yenə də alınmadı, yenə də olmadı. Bugünə kimi tapılmadı. Və həmişə qardaş həsrəti bir tərəfdə, uşaqlığımızı itirmişdik, 13-14 yaşından bir tərəfdən. Gəncliyimizi itirdik, çünki bilmədiyi halda qaldıq, yataqxanalarda, zülümlərdə. Deyirlər, bir gün torpaqlarımız alınacaq, mən heç ümid etmirdim. Düzdür, hər kəs deyir ki, mən ümid edirdim ki, bir gün olacaq, amma mən ümid etmirdim. Bütün ümidimi kəsmişdim, çünki illər keçdi. Amma bir gün elə bir gün gəldi ki, mənim övladım da buradadır, Fərid.
Axır bu sabahlar müharibəmizə bir ay qalmışdı. İçimdə elə bir həsrət var idi. Baxmayara ki, mən 14 yaşım var idi. Mənim içimdə elə bir həsrət var idi. Ancaq ağlayırdım, videoları qoşurdum, Zəngilanın meşələrində ancaq ağlayırdım. Nujeni biz torpağımıza qayıdırdım. Nujeni biz bir dəfə ayağımız dəyməyəcək. Nujeni biz o sularımızı içməyəcək, bağlayıb görməyəcək. Ürəyim partlayır. İnanırsınız, gəlsək, həqiqətən ürəyim sızlamağı bilmirəm. Başa düşürsünüz, məni düşünürsünüz. Ürəyim göynürdü, ürəyim yanırdı. Bir gün elə bir gün gəldi ki, o, həmən o həsrətimdən bir ay sonra bizim müharibə başladı. Bizim igidlərimiz, bizim oğullarımız, bizim Qarabağımızı, bizim torpağımızı bizi alıb verdi. Düzdür, mən qardaşımı itirsəm də, ömürlü onu bir daha görməsəm də, amma yüzlərlə, minlərlə belə igid qardaşlar qazandı. İnanın ki, artıq biz bir ailəyik. Biz bir-birimizlə bütün müharibə başlayandan, bütün şəhid illərimizdə, onların dəfinlərində, nə bilim, sonra qazilərimizə gedib baş çəkmək, eləmək. Mən istəyirəm ki, mən bu son vaxtlar görürəm ki, unudulurlar. Bu mənə pis təsir edir. Çox pis təsir edir. İnanın ki, bağrım çatdı. Mən istəyirəm, heç bir vaxt unudulmazam. Heç bir vaxt. Çünki bizim üçün ayaqlarını itirdilər, canlarını itirdilər, gözlərini itirdilər, hər şeylərini itirdilər. Elə qazilərimiz var ki, bugünkü günü, valla biz gedib baş çəkməyik. Amma biz hamımız bir olub. Hər gün birimiz onların qapısını döyməli. Şərt pul deyil, şərt maddiyyat deyil. Amma biz onların arxasına gedəndə, görün onlar nə qədər özlərini qururlu, o qədər yüksək olacaqlar ki, yəni ki, bunlar bizi heç bir vaxt unutmasın. Mən istəyirəm ki, heç bir vaxt unutmasın. Heç bir vaxt. Mən fəxr edirəm. Bugün mən fəxr edirəm. O qazi qardaşlarımızla, oğullarımızla, qardaşlarımızla, atalarımızla, şəhidlərimizlə mən fəxr edirəm. Onlar bizim namusumuzu qorudu, onlar bizim qeyrətimizi qorudu, onlar bizi qorudu, canlarını gözlərini itirərək qorudu. Amma mən bilmirəm nə deyim artıq. Mən bir dənə onu deyə bilərəm ki, heç bir vaxt unutulmasın. Və mən şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Qazi qardaşlarımızın qarşısında baş əyirəm. Sizlər bizim baş tacımızsınız. Biz bugündən sonra biz sizinlə elə yaşamalıyıq ki, biz sizinlə həmişə fəxr etməliyik. Siz bizim fəxr yerimizsiniz. Şəhidlərimiz və qazilərimiz Allahdan sonra bizim and yerimizdir. Mən and içəndə, Allahdan sonra and içəndə deyirəm, şəhidlərimizin qanına and olsun. Mən belə andacaq. Siz bizim and yerimizsiniz. Biz sizinlə fəxr edirik. Vətən namusdur, qeyrətdir, vətən uğrunda ölmək şərəfdir. Torpaq hamımızın torpağıdır. Biz o torpağı qoruyub saxlamalı, o torpaq uğrunda lazım olarsa canımızı fəda etməyə hazırıq. Necə ki, 44 günlük müharibədə bizim mərd oğullarımız öz sözünü dedi. Cənab Ali Başkomandan demişkən, Qarabağ Azərbaycandır. Və bizlər bunu görsətdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşlarımız var. Allahdan onlara acil şəfalar diləyirəm. Hal-hazırda bizim ön xəttdə, səngərdə, sərhəddə olan hərbiçi yoldaşlarımız, əsgər qardaşlarımız, zabitlərimiz var. Allah onlara yar və yardımcı olsun. Bu döyüş elə bir yoldur ki, yəni İnsanda, mən səmimi danışacağım, qorxu deyilən his bir şey var. O qorxu hissi kimsə deyə bilməz ki, məndə yoxdur. Qorxu hissi hamda var. Qorxu var, insanı irəli aparır, qorxu var, geri çəkir. Yəni bizim qardaşlarımız, döyüş yoldaşlarımız qorxmadılar. İlk öncə başımızın üstündə Allah deyərək biz döyüşə girdik. Mən Füzuli Xocavənd istiqamətində döyüşə girmişəm. Füzulidə yaralandı, yaralı əsgər çıxardandı. O, hansı ki, əsgər idi ki, neytral ərazi deyilən bir yer var. Onun ayağı düşmüşdü peymə. Yəni, piyadın yerinə mina deyilən bir patlazlı maddədir. Düşmən ön xəttidə, hətta öz postlarını qədər minalamışdılar, sadəcə bir cığır qoymuşdular. Yəni, heç kəs bilə bilməzdi, yəni, o postdan keçəndən sonra irəlidə onu nə gözləyir, hansı sürprizlər var. Mən sadəcə
Efsanə özümə bağışlaya bilmirəm, nə də bağışlamayacağam. Çünki o əsgəri mən xilas edə bilmədim. Onun bir qıçı qardaşımızı gördüm, o yadıma düşdü mənim. Onun bir qıçı artıq demək olar ki, övcəy yox vəziyyətdə idi. Mən Felçerlə, həkim Felçerlə ona yaxınlaşanda mən onun necə ki, boynumu qucaqlayıb, qardaş, mən burdan qurtar, qardaşım xilas elə, o hələ də mənim yadımdadır. Çünki heç kəs istəməz ki, döyüş yoldaşı, yanındakı qardaşı şəhid olsun. Biz onu götürüb 10 dəqiqə vaxt idi, yəni ki, kaska branjleti çıxardıb, hətta bir silah idərimdə, silahın şompunu çıxardıb, qıçından belə qoymuşdum ki, belə deyə də şinə kimi, qıç üzülməsin. Belimdə jubutası bağladım, balda hissəsindən, həkimi ilə olurdu, həkimin də hətta avtomatın şompunu çıxartdım. Qardaşımızı dedim, xilas eləyəcək. Sadəcə, ekiprov qağır olduğundan biraz yüngülləşdirmişdim. Danışanda mən də fikirləşdim, görsən mənim anam da mı o hisslər keçirib, yəni o anları görürmü? Düzdür, onlar Bakıya qaçırlar, amma yenə də o çətinliyi yaşayıblar da, onlar da, yəni o xanım danışanda belə fikirləşdim ki, özüm Cəbrayilə olmaz, orada doğulmasın, yenə Cəbrayilə öz, nəsə deyim, kəndim kimi deyirəm ki, özüm oralıyam kimi hiss edirəm. Və xanım danışanda həqiqdən çox özüm çox dərdim, özüm cümlə saxladım ki, burada yəni ağlamayım, çox pis oldum. Günü sona çatdı, bugünü sona çatdı. Allah izniyə qarşı zamanlarda görüşərik. Allah hər birinizdən razı olsun. Təşəkkür edirəm, çay məsəsində gözləyirəm. Çox sağ olun.